İndi isə bir xəbəri diqqətinizə çatdıraq. 7-ci çağırış Milli Məclisin ilk iclasında Prezident İlham Əliyev sosial təminatın gücləndirilməsi ilə bağlı danışarkən bildirdi ki, gələn ildən minimum əmək haqqı və minimum pensiya artırılacaq. Artıq bu istiqamətdə hökumətdən müzakirələrin getdiyini deyən Milli Məclisin deputatı Vüqar Bayramov qeyd edib ki, büdcə paketi çərçivəsində həmin təkliflər müzakirə ediləcək. Nəzərə alsaq ki, son illər minimum əmək haqqının və minimum pensiyanın artırılması praktik olaraq əsas hədəflərdən olub və biz minimum pensiyada 7 dəfə, minimum əməkli 5 dəfə artıq müşahidə etmişik və Cənab Prezidentin bəyan etdiyi kimi 2025-ci ilin əvvəlindən etibarən minimum pensiya və minimum əməklidə artımlar olacaq. Yəni bu o deməkdir ki, artıq növbəti ildən etibarən biz minimum pensiya və minimum əməklidə yeni artımlar müşahidə edəcəyik. Artımların məbləği ilə bağlı, faiz ilə bağlı Əmək və Sosial Müdafiəsi Nazirliyi tərəfindən müzakirələr davam edir. Minimum əməklinin artırılması ilə bağlı Nazirlik tərəfindən təkliflər noyabrın 1-nə dək təqdim olunacaq. Bütövlükdə hər iki istiqamət üzrə təkliflərin büdcə paketi çərçivəsində təqdim ediləcəyi gözlənir. Bu da təbii ki, həmin təkliflər təqdim olunduqdan sonra müzakirələr nəticəsində minimum əmək və minimum pensiya ilə bağlı artım qərarının veriləcəyi gözlənilir.